Hər vaxtınız xeyir olsun. 4-cü sinif ingilis dili iş dəftəri, səhifə 8, çalışma 1-ə gəlin baxaq. Look at the picture and write the words on the picture. Şəkilə baxın və şəkildəki sözləri yazın. Uşaqlar, birinci gəlin şəkilə baxaq. Birinci şəkildə biz it görürük, düzdürmü? It ingilis dilində dog deməkdir. İkincidə biz görürük ki, əmi, dayı işarə edilmişdir. Təbii ki, biz burada uncle sözünü yazacağıq. Üçüncüdə boş qap göstərilir, plate. Dördüncüdə bread, çörək göstərilir. Beşincidə ağac, tree. Altı, oğlanın köynəyi göstərilir uşaqlar. Oğlanın köynəyi, t-shirt. Yeddidə meyvələr göstərilir. Səkkizdə isə oğlanın özü göstərilir. Yeddiyə fruits, səkkizə əmi uşağı, dayı uşağı, cousin sözünü yazacaq. Doqquza gəlin baxaq. Doqquzda biz görürük ki, river, axan çay göstərilir və onu qeyd eləmişəm. Onuncuda biz görürük ki, chicken, qızardılmış toyuqdan. Baxın. Aha, göstərilir, qızardılmış toyuğun şəkli verilir. Aha, keçirik 11-ə. 11 eggs, yumurtalar. Niyə eggs? Çünki bir yumurta yox, 3-4 dənə yumurta olduğu halda biz onun sonuna, sözün sonuna, ismin sonuna s cəm şəkilçisi artırırıq. Keçirik 12-ciyə. 12 və 13 uşaqlar eynidir. Baxın, əmi uşaqları verilibdir. Cousin, cousin, hər ikisini əmi uşağı, əmi uşağı yazmışam. 14-də pendir verilib. Baxın, cheese. 15-də isə potatoes. Yenə deyirəm, potato verə bilərdik. Amma təkdə olsaydı, burada cəmdə olduğuna görə potatoes verəcəyik.